Salam uşaqlar. 7-ci sinif şagirdləri üçün kiçik summatı qiymətləndirmə 5-in versiya suallarının B variantının izahlarına baxmış olacağıq. Birinci sualda deyir ki, gərginlik hansı düsturla ifadə olunur? Əlbəttə ki, gərginlik U bərabərdir. W bölünsün Q düsturu ilə hesablanır. Cəryan şiddətinin beynəlxalq sistemdə vahidi hansıdır? Cəryan şiddəti I hərfi ilə işarə olunur və beynəlxalq sistemdə vahidi amperə bərabərdir. Üçüncü sual. Uzlarındakı gərginlik 16 volt. Həll edək. Demək ki, U bərabərdir 16 volta bərabərdir. Yazaq. U bərabərdir 16 volt. Və müqavimət 40 ohmdur. R bərabərdir 40 ohm. Cəryan şiddəti I bərabərdir sual işarəsinə. Hesablayaq. Müqavimətin düsturu R bərabərdir U bölünsün I-dir. Gətirib yerinə qoysaq, O'muz 16-dır. Və bizdən burada i-ni hesablamaq istəyir. I-ni tapaq o zaman. Bu düsturdan i-ni çıxartsaq. R bərabərdir U bölünsün i-yə. Buradan i-ni çıxarsaq, U bölünsün r-dir. U-muz nə qədərdir? 16. R-miz də 40-dır. Gətirərik. Hər tərəfini 4-ə ixtisar etsək, yuxarıda 4, aşağıda 10 qalır. 4-ü də 10-a böldüyümüz zaman 0,4 amper. Demək ki, cəryan şiddətimiz 0,4 amperə bərabərdir. Növbəti, şəkildə hansı cihazın sxematik işarəsi göstərilmişdir? Əlbəttə ki, voltmetr. 5-ci sual. Naqildəki cəryan şiddəti 3 amperdir. Yəni, I bərabərdir 3 amper. Nə qədər vaxtda bu naqilin en kəsiyindən 27 kulon elektrik yükü keçər? Nə qədər vaxtda? Yəni, Q bərabərdir 27 kulon. T'miz bərabərdir sual işarəsinə. Cəryan şiddətin düsturu necədir? I bərabərdir Q bölünsün T-yə. Buradan T-ni tapsaq, Q bölünsün I-dir. Q-miz nə qədərdir? 27. I-miz də 3. 9 saniyə. Demək ki, 9 saniyə ərzində naqilin en kəsiyindən 27 kulon yük keçmiş olar. Doğru cavab A. Növbəti sual. 6-cı suala da baxaq. 6-cı sualda deyir ki, mənbə yükə 24 volt gərginlikdə 72 joule enerji verir. Bax, əvvəlcə verilənləri yazmalıyıq. U bərabərdir 24 volt. 72 joule enerji verir. W bərabərdir 72 joule. Yükün miqdarı Q bərabərdir sual işarəsinə. Hesablayaq. U bərabərdir W bölünsün Q-yə. Buradan indi Q-ni hesablasaq, W bölünsün U-dur. W 72-dir. 24-ə böləcək. Edəcək 3 kulon. Demək ki, yükümüz 3 kulona bərabər imiş. Növbəti 7-ci suala da baxaq. 7-ci sualda bizdən cəryan şiddəti ilə bağlı hansı ifadələrin doğru olduğunu soruşur. Cəryan şiddəti beynəlxalq sistemdə vahidi amperdir. Bəli, bu doğrudur. Beynəlxalq sistemdə vahidi ohmdur. Xeyr. Voltmetrlə ölçülmür. Bəli, ampermetrlə ölçülür. Vektoral kəmiyyət deyil. Bəli, skalyar kəmiyyətdir. 1, 4, 6. Doğru cavab D. 8-ci sual. 3 amper cəryan şiddətində İ'miz bərabərdir 3 amper. Bir dəqiqə. Bu şəkildə yazaq ki, mən də rahat şəkildə hesablaya bilim. Yazaq. Deməli, I bərabərdir 3 amper. Aşağıdan yazıram. Naqilin en kəsiyinin 5 saniyə ərzində. T bərabərdir 5 saniyə. Yükü hesablayırıq. Q bərabərdir sual işarəsinə. I bərabərdir Q bölünsün T düsturundan. Q-ni buradan tapsaq, I vurulsun T-dir. İ'miz 3'dür. T'miz də 5'dir. Vuracaq edəcək 15 kulon. Demək ki, doğru cavab Y variantı. 9-cu sual. Uzlarındakı gərginlik 50 voltdur. Yazaram. U bərabərdir 50 volt. Cəryan şiddəti 2 amperdir. I bərabərdir 2 amper. Hansı gərginlikdə? Növbəti bax, burada ona görə U1, I1 yazıram. Hansı gərginlikdə U2 bərabərdir sual işarəsinə? Cəryan şiddəti 3 amper olar. Bizə deməli, I2-miz bərabərdir 3 amperə. Hesablayarıq uşaqlar. Deməli, biz əvvəlcə müqaviməti taparıq ki, müqavimət hər ikisi üçün sabitdir, eynidir. R bərabərdir
U bölünsün i düsturuna əsasən. U'muz 50'dir. Bölərəm 2'yə edəcək 25. Demək ki, müqamətimiz 25'dir. Mən bu müqaməti indi nəzərə alacağım ikinci hissədə. Burada yazıram ardın uşaqlar. U2 bərabərdir. Er vurulsun i2'yə. Bərabərdir. Erimiz 25 tapdıq. Vuraram. i2'miz də 3'dür. Vurduğumuz zaman adarıq 75 volt. Bu da olur D variantı. 10-cu və sonuncu sualımıza da baxaq. Qrafikdən istifadə edərək naqilin müqavimətini tapın. Verilənləri yazaraq yenə də U bərabərdir 30 voltdur. I bərabərdir 150 amper. R bərabərdir sual içərisində. R bərabərdir U bölünsün i-yə. U'muz 30'dur. Bölərəm i 150'yə. İxtisar gedər elə 30'un özünə. Aşağıda qalar 5, yuxarıda 1. 1'i də 5'ə böləndə 0,2 ohm. Demək ki, müqavimətimiz 0,2 ohm olar. Belə uşaqlar bu şəkildə sizinlə bütün sualları izah etmiş oldum. Bu şəkildə videoların davamlı şəkildə gəlməyini istəyirsinizsə kanala abunə olaraq bəyənməyi unutmayın.